Əgər bu həyatda geridə qalmaq istəmirsənsə, onda bunları elə. Həyat sürətli şəkildə davam edir, dostum. Artıq bir yerində qalmaq, köhnəlmiş fikirlərlə yaşamaq səni geriyə aparacaq. Bu həyatda qabağa getmək istəyirsənsə, onlayn texnologiyalara ciddi şəkildə fikir verməyə başlamalısan. Məsəl üçün, süni intellekt sahəsini öyrənməlisən. Süni intellekt sahəsini öyrəndin, həyatda çox şeydə sən həyatla eyni formada gedəcəksən, eyni ritmdə gedəcəksən. Bu həyat davam eləyir. Transformasiya həmişə baş verir. Evolyusiya həmişə baş verir həyatda. Baxırsan, yəni biz əvvəl bizim ulu babalarımız lüt gəzirdilər, biz indi paltarda gəzirik. Əvvəl məsəl üçün məktub göndərdilər, biz indi bir telefonda dünyanın o başına istədiyimizi yazırıq. Və sən arxayınlaşma ki, sən hər şeyi bilirsən. Sən onu bil ki, həyat davam eləyir. Gündəlik olaraq inkişaf gedir həm süni intellekt üzrə, həm onlayn texnologiyalar üzrə, həm pul qazanmaq üzrə, həm sahələr, sənətlər üzrə hər şey dəyişir. Heç nə bu həyatda eyni qalmır, stabil qalmır. Onu davam edir hər şey və sən süni intellekt sahəsini öyrənməlisən. Gələcək üçün kriptovalyuta sahəsini öyrənməlisən. Bir müddətdən sonra nağdı pullar olmayacaq dünyada. Bir müddətdən sonra ancaq onlayn pullar olacaq dünyada. Əldə tutula bilən pullar qalmayacaq. Pulun evolyusiyasından gəl danışım sənə. Bildiyi əvvəllər pul yox idi. Əvvəllər insanlar alış-veriş eləmək üçün nə yaratdılar? Duz. Duzdan başladı. Kimsə nəsə almaq istəyirsə duz verildi. Çünki duz o vaxtı vacib bir komponent sayılırdı. Günümüzün indi də sən bir həftə yeməkdə duz yemə ölərsən. Yəni bunu bilmirsənsə də bil. Yəni duz vacib bir şeydir. Duz bədənimizi təmizləyir, möhtəşəm bir xüsusiyyətlərə sahibdir. Yəni əvvəllər, əsrlər əvvəl duzdan başlayır. İnsanlar bir-birindən alış-verişini duzla alış-veriş edirdilər. Ondan sonra çıxdı qızıl. Qızıl çıxdı. Qızıl çıxandan sonra artıq insanlar duzla yox, qızılla başladılar. Yəni alış-veriş eləməyə, mübadilə eləməyə. Amma qızıl zamanında bir problem var idi ki, imkanlı adam məsələn qızıl gəzdirir, bir belə sallayıb buradan belindən asıb görsənir şaq qızıllar. Bunu oğramaq, öldürmək rahat idi. Ondan sonra nə baş verdi? Ondan sonra kağız pulları yaratdılar. Sən artıq cibində məsəl üçün nə qədər qızıl pulu kağız pulda artıq bilinmir və yaxud paketin içinə, sumkanın içinə qoyursan bilinmir kağız pul. Amma indi də kağız pulun özü də məsəl üçün tutaq ki, evdə saxlayarsan, gəlib oğraya bilərlər. Tutaq ki, harda saxlayarsan yana bilər, itə bilər, devalvasiya baş verə bilər. O qədər şey var ki, indi kriptovalyuta zamanıdır. Mən sadəcə bu informasiyanı sənə ötürmək istəyirəm. Mən demirəm, get bitcoin al. Mən demirəm, get bütöv pulu kriptovalyutadan nəsə al. Xeyr. Mən sadəcə sənə informasiyanı ötürürəm ki, ey mənim dostum, zaman dəyişir. İndi nəyə görə kriptovalyutadır? Çünki bu elə bir, yəni kriptovalyutanı bilən insanlar bilirlər ki, məsələn bitcoin nəyə görə qiyməti qalxır? Düzdür, o sıxılmanla gedir, düşür, qalxır, o trading prosesidir, o birjalarda, xəbərlərdə baş verən o ayrı mövzudur, ona danışmaq istəmirəm, ümumi. Məsəl üçün, bitcoin çıxanda neçə sent idi? 10 sent idi, 1 sent idi, 15 sent idi, yəni bilmirəm neçə idi. İndi məsəl üçün, bir neçə ay əvvəl qalxmışdı 120 min dollara bir dənəsi. Təsəvvürlə 10 sent olan bir şey, 10 qəpik olan bir şey qalxıb 120 min dollara. Yəni başa düşürsən, bu nəyə görə bunun qiyməti qalxır? Çünki bu yaradılıb, internetə atılıb və bunu heç kim dəyişə bilmir. Məsəl üçün, bankın əlində olsa, devalvasiya baş vermir də bitcoin'da. Ya başa salım sən belə loru dilində qısa olaraq başa salım ki, sən bil ki, həyatla uzlaşmağa çalış. Yəni mən bu düzgün informasiyanı sənə ötürməyə çalışıram dostum. Bax, məsələn, bankın Amerika dövləti gördü nəsə problem yaranır, aparatı var, şap dollarları buraxdı. Sən bitcoin ümumiyyətlə buraxılıb, neçədən buraxılıb? 100 milyon dənə buraxılıb deyəsən, səhvim yoxsa emissiyası nə qədərdir bitcoin? Həm də təxmini deyirəm sənə, 100 milyon dənə bitcoin var. Bu kriptovalyuta sahəsinin möhtəşəm tərəfi odur ki, bu buraxılıb artıq dəyişilə bilmir.
dəyişə bilsəydilər, bu saat indi o qədər Bitcoin artırardılar, yaradardılar ki, başa düşdün? Bitcoin qiyməti ona görə qalxır ki, onu dəyişə bilmirsən, onu məhv eləyə bilmirsən, onu artıra bilmirsən, onu azalda bilmirsən, onu başa düşdün? Yəni bu artıq bunun emissiyası var. Bu emissiya qədər də artıq dövlətlər öz ölkə büdcələrini Bitcoin-a yatırım eləyirlər. Artıq deyəndə bu illərdir bu proses başlayır. Çox adam buna bir oyun kimi baxır, qumar kimi baxır. Bu onda sən geridə qalmısan. Sən buna qumar kimi baxır. Qumar kimi ola bilər. Yəni bu sən pulunu ora qoymusan, onun pulun məsələn Bitcoin olub 120 min dollar olanda, sən tutaq ki, onu 120 min dollar olanda almısan, düşüb 60 min dollara, sən deyirsən ki, bu qumardır. Amma yaddan çıxartma, bir neçə sıkıldan sonra o 120 min dolları vuracaq, qalxacaq tutaq ki, 180 min dollara, 200 min dollara və bu belə bir, sənə deyim ki, belə bir tendensiya gedir. Məsələn, illər ərzində Bitcoin qrafikinə baxanda qiymət qalxa-qalxa gedir. Necə ki, qızıl qiymət qalxa-qalxa gedir, eləcə də Bitcoin qalxa-qalxa gedir. Yəni, nədən başladım? Kağız pullar, indi də onlayn pullar, kriptovalyuta. Kriptovalyuta nəyə görə dövlətlər ora öz pullarını ölkə büdcələrə, məsələn, ged maraqlan El Salvador dövləti bütün pullarını Bitcoin-a yatırım eləyib. Bütün dövlət büdcəsini Bitcoin alıb. Sonra başqa dövlətlər, başqa şirkətlər hamısı artıq zapaslarına Bitcoin alırlar və yaxud başqa kriptovalyuta alırlar. Kriptovalyutalar çoxdur. Sadəcə Bitcoin ana valyutadır, ana kriptovalyutadır. Ondan sonra gəlir o birisilər. Çünki ən birinci Bitcoin yaradılıb və ən məşhuru Bitcoindur və Bitcoin emissiyası azdır, 100 milyondur. Məsələn, başqa kripto çıxardıblar 1 milyard və yaxud 100 milyard. Başa düşdün? Bunun sayı çoxdur, ona görə qiyməti istər-istəməz az olacaq. Ona görə dostum, bu zamanla uyğunlaşmaq lazımdır. Sən indi Bitcoin heç kim bilmir ki, tutaq ki, sən seçdə internetdə nə qədərin var. İndi dövlətlər də düzdür keçib onu. İndi hər dövlətin kağız pulu yığışacaq. Azərbaycan pulu deyil, Azərbaycan coin olacaq. Azcoin olacaq. Azcoin-da sənin artıq maaşların kriptovalyuta ilə veriləcək, hesaba oturulacaqsan oradan. Bu qaçılmazdır. Bu həyatın getdiyi bir hissədir. Ona görə kriptovalyuta sahəsini öyrən. Kriptovalyuta sahəsini öyrənməyin mütləqdir. Bilməlisən, nəyi necə çıxartmalısan, harada çıxartmalısan, dünya xəbərləri necə təsir göstərir. Bu bir mövzu. Bundan sonra əlbəttə ki, süni intellekt var. Yəqin ki, görürsən ki, süni intellekt necə inkişaf edir. Yəni, ChatGPT-ni hamı yəqin ki, bilir. ChatGPT-yə sual verirsən, cavab verir. 1000 həkimdən də ağıllıdır, 1000 psixoloqdan da ağıllıdır yeri gələndə. 1000 işçidən də yaxşı işləyir, tapşırıq verirsən. Hər bir sualı cavab verir və bir müddətdən sonra səni tanıyır, sənə individual olaraq sənə öz töhfəsini verməyə çalışır. Yəni bu yaradılıb, ay süni intellekt bizim həyatımızı məhv edəcək. Boş söhbətdir. O dar düşüncədir. Sən bunun yaxşı tərəflərini fikirləş. Bax, internet deyir, pozdu milləti. Qardaş, internet sənə yaxşı şeylər də verir, pis şeylər də verir. Bu həyatda həmişə olub da. Seçim sənin insanın özünə aiddir. Sən yaxşını seç, yaxşıya fokuslan, yaxşını gör, seçimin yaxşı olsun. Sən pisi seçirsənsə, sonra da pis danışırsansa, bu sənin daxilivin negatividir. Nəsə, mövzudan yayınmaq istəmirəm. Dostum, süni intellekt sahəsini öyrənmək mütləqdir. Çünki süni intellekt artıq işçiləri əvəz edir, artıq süni intellektlə işləri asan görürsən, artıq süni intellektlə saytlar yaradırsan, buxalteriya işini görür, dizayn işini görür. Süni intellekt şəkil yaradır sənin üçün, şəkil çəkir, video çəkir. Mən, məsəl üçün, mən özüm rejissoram. Mən film çəkirəm, klip çəkirəm. Mən keçən il bir müğənnimiz üçün, Nadir Qafarzadə üçün klip çəkmişəm süni intellektlə. Nadir Qafarzadə məni ara yazıb görə bilərsiniz. Məsələn, süni intellektlə mən onun üçün klip çəkmişəm və bu klip, yəni baxın, bu klipi bu reallıqda, məsəl üçün, reallıqda çəksək, tutaq ki deyirəm, tutaq ki atıram, 20 min, 30 min xərc çıxsaydı, belə çıxıb 2 min, 3 min, 10 qat ucuzdur. Ona görə dostum, buna, yəni bu, sən deyirsənsə süni intellekt bu dünyanı dağıdır, bu pisliyə doğrudur, onda sən avtomatik olaraq geridə qalırsan. Ona görə sən bu zamanla ayaqlaşmalısan. Sən bu zaman nəsə inkişaf eləyirsən, nəsə çıxırsa, sən onunla ayaqlaşmalısan, onu öyrənməlisən. Vacib ki, sahə.
kriptovalyuta hansı ki sənə pul qazandıra bilər, süni intellekt hansı ki yenə də sənə pul qazandıra bilər və bütün innovasiyalardan xəbərin ola bilər. Ona görə dostum, həyatda geridə qalmaq istəmirsənsə, süni intellekt sahəsini öyrən. Hətta süni intellektlə də kriptovalyuta haqqında məlumatlar da ala bilərsən. Yəni kriptovalyuta nəyə görə deyirəm? Bu qaçılmazdır. Bilirsən, deməli kriptovalyuta necə yaranıb? Biraz o haqqda danışım. 2008-ci ildə Yapon dövləti bütün alimləri yığıblar yanlarına ki və sual veriblər ki, biz bezmişik, xakkerlər bizim sənədləri götürürlər, bizi şantaj edirlər. Biz neyiniyək? Belə bir şey yaradın ki, xakkerlər onu sındıra bilməsinlər. Və yaradıblar blockchain. Blockchain, yəni zəncirlənmiş kriptovalyuta zəncirlərin elə bil ki birləşməsidir. Rels şəklində elə bil ki zəncirlər bir-birinə bağlanıb, bloklardır, informasiyalardır bir-birinə. Bacardığın qədər sənə ötürməyə çalışın. Hər blok hər birində bir informasiya var. Məsəl üçün, bunlar yaratdılar, gəldilər, Yapon alimləri gəldilər dövlətə və dedilər ki, artıq sənədlərinizi burada saxlaya bilərsiniz. Test elədilər, deməli necədir? Sən məsəl üçün, hacker onu sındırmaq istəyirsə, bir dənə tutaq ki, parol açılır, sənin 10 saniyə vaxtın var. Məsəl üçün, parol 8 rəqəmlikdir. 8 rəqəmli parol. Tapdın 8 rəqəmli yazdın, sən növbəti zənciri, bu zənciri keçdin, milyonlarla, milyardlarla zənciri var. Bu zənciri keçdin, növbətində açılır, tutaq ki, vaxt düşür artıq 5 saniyə, amma sənin sözün qalxır 10 saniyə. Parolun 10 hərfdir, sözün, amma vaxtın 5 saniyədir. Başa düşdün, bunu da keçdin, ondan sonra düşür 2 saniyə. Məsəl üçün danışıram ki, mən loru dilində deyirəm, sizə başa salın. 2 saniyə düşdü, saniyə olaraq. Kod da qalxdı, parol da qalxdı 20 hərfə, 30 hərfə. Sən bunu keçə bilmirsən və bunu sındırmaq mümkün deyil. Və insan psixologiyası həmən nəyə fikirləşdi? Hə, mən pulumu burada saxlaya bilərəm. Çünki mənim pulumu artıq heç kim oğramayacaq, yanmayacaq, itməyəcək, devalvasiya baş verməyəcək. Ona görə dostum, Bitcoin yaratdılar. Adı nədir onun? Satoshi Nakamoto nəsə Yapon bir adında deyəm onu deyim. Adını bilirdim. Qoy onu tapım deyim. Bax bu adam bu adam deyil. Bu sadəcə bu insandır. Bu adı heç kim bilmir. Onu görmür, tanımır. O Bitcoin yaradıb, seçə və yoxa çıxıb. Deməli, bəlkə də Allahın bir işidir. Yəni bu insan həyatı dəyişmək üçündür. Yəni bunu bilmək olmaz. Deməli, Bitcoin'i kim yaradıb? Adı qoy çıxsın deyəcəm. Satoshi Nakamoto. Bəli, bayaq elə düz deyirdim, Satoshi Nakamoto. Satoshi gəldi, Naka gəldi, Moto yadımdan çıxdı. Satoshi Nakamoto təxəllüsündən istifadə edən naməlum şəxs və ya qrup tərəfindən 2008-ci ildə ixtira edilib. Yaradıcının əsl kimliyi də hələ də sirr olaraq qalır. Bəli. Bitcoin yaradıblar, 100 milyonu buraxıblar emisiya. Yəni emisiya varıq, 100 milyon dənə Bitcoin var. Bəziləri artıq alınıb, bəziləri kiminsə əlindədir, bəziləri alınıb, parolları itib. Yəni və sözüm nədir? Bunu sən dövlətin əlində olsaydı, bankların əlində olsaydı, bağlamaq mümkün olsaydı məhv eləyərdilər. Bunu məhv eləmək üçün ancaq gərək internet dünyada olmasın. Bu zamandan sonra da internetin bu dünyada olmamağı qeyri-mümkün məsələdir. Bütün həyatımız internetlə bağlıdır. Ona görə dostum, kriptovalyuta sahəsini öyrən. Hər gün yeni startaplar baş verir. Hər gün kripto sahəsində yaradanlar var. Sən hər gün pulun varsa, ora investisiya eləyə bilərsən. Süni intellekt sahəsini öyrən, hər gün inkişaf eləyir. Geridə qalmaq istəmirsənsə, bunlar elə dostum, sənə uğurlar.